Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. ABŞ-ın istifada olan generalı Qarivoliski ABŞ-ın birinci xanımı Jill Biden'in Twitter'daki paylaşımına istehsalı şərh yazdığına görə hərbi komandanlıqdakı işindən uzaqlaşdırılıb. Bu saat az xəbər verir ki, bu barədə ABŞ mediası məlumat yayıb. Prezidentin xanımı öz postunda ölkənin Ali Məhkəməsinin Amerikalı qadınları abort hüququ ilə bağlı konstitusiya təminatından məhrum edən qərarını tənqid edib. İraqda döyüşmüş bu riski şərtlərdə nəhayət qadının nə olduğunu başa düşdüyünüzə görə çox şadam yazıb. Bundan sonra ABŞ ordusu onun davranışı ilə bağlı araşdırmaya başlayıb. ABŞ ordusunun sözcüsü Cynthia Smith bildirib ki, Voleski araşdırma aparılan müddət vəzifəsini yerinə yetirməyəcək. Təqaüddə olan general leytenant orduda müxtəlif məsələlərdə məsləhətlər verib və saatda $92 alıb.